Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir. Maraqlı və aktual xəbərlərin ünvanı yeni kanalı izləyirsiniz. Bugün olan xəbərlər mən Nuranə İsmailovanın təqdimatında. Bakıda Şimal 2 elektrik stansiyası istismara verildi. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev sentyabrın 5-də Bakıda Şimal 2 elektrik stansiyasının istismara verilməsi mərasimində iştirak edib. Bununla bağlı prezidentin rəsmi saytında məlumat yerləşdirilib. Açılışdan olan fotoları təqdim edirik. Nazir Prezident Administrasiyasının işdən çıxarılan şöbə müdirinə vəzifə verdi. Prezident Administrasiyasının İnnovativ İnkişaf və Elektron Hökumət Məsələləri şöbəsinin müdiri Rövşən Nəcəb işdən çıxarılıb. Bundan sonra Vergilər Naziri Mikail Cabbarov Prezident Administrasiyasının işdən çıxarılan şöbə müdirinə vəzifə verib. Mikail Cabbarovun müvafiq əmri ilə Rövşən Nəcəb Vergilər Nazirinin Maliyyə Monitoring Xidmətinin direktoru təyin edilib. Qeyd edək ki, Maliyyə Monitoringi Xidməti Prezident İlham Əliyevin 30 may 2019-cu il tarixli sərəncamı ilə yaradılıb. Daha 104 şəhid ailəsinə bir dəfəlik ödəmə veriləcək. Prezident İlham Əliyevin müvafiq fərmanının icrası olaraq şəhidlərinin vərəsələrinin bir dəfəlik ödəmə ilə təminatı işləri davam edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə, komissiyanın növbəti iclasında daha 104 şəhidin 162 vərəsəsinə bir dəfəlik ödəmənin verilməsinə dair qərar qəbul olunub. Bir dəfəlik ödəmələrin yaxın günlərdə həmin vərəsələrin bank hesablarına köçürülməsi üçün müvafiq işlər aparılır. Ümumilikdə 12.268 şəhidin vərəsələrinin bir dəfəlik ödəmə almaq hüququ müəyyən olunub. Bu günədək artıq 11.507 şəhidin 17.111 vərəsəsinin bir dəfəlik ödəmə ilə təminatına dair qərar qəbul edilib. Qeyd edək ki, şəhidlərin vərəsələrinin bir dəfəlik ödəmə ilə təminatı proqramı artıq 94% icra olunub. Bakı Ağır Cinayətlər Məhkəməsində Cahangir Hacıyevə hökm oxunub. Bakı Ağır Cinayətlər Məhkəməsində Azərbaycan Beynəlxalq Bankı Açıq Səhmdar Cəmiyyətinin İdarə Heyətini mənimsəmədə təqsirləndirilən sabiq sədri Cahangir Hacıyevə hökm oxunub. Məhkəmənin qərarı ilə o, 16 il 6 ay müddətində azadlıqdan məhrum edilib. İsmail Hidayətzadə isə əvvəlki cəzası ilə toplamaqla 5 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Digər təqsirləndirilən şəxslərə isə şərti cəza verilib. Azərbaycanlı zəvvar Kərbəlaya piyada yola düşüb. Azərbaycanda yaşayan vətəndaşlarımızdan biri Aşura gününü Kərbəlada keçirmək məqsədi ilə piyada səfərə çıxıb. Bu barədə sosial şəbəkəyə foto yerləşdirilib. Həm yerlimiz bir neçə gün bundan öncə ölkəni tərk edib və hazırda 168 km məsafə qət edərək İranın Ərdəbil şəhərinə çatıb. Yol boyu heç bir avtobus və avtomobildən istifadə etməyəcək zəvvar daha 1200 km məsafə qət edərək Aşura günü İraqın Kərbəla şəhərinə çatmağı planlaşdırır. Qeyd edək ki, Aşura günü İslam Peyğəmbəri Həzrəti Məhəmmədin nəvəsi İmam Hüseynin şəhadətə çatdığı gündür. Bu məqsədlə əksər müsəlman ölkələrindən olan insanlar Kərbəla şəhərinə ziyarətə gedirlər. Azərbaycanda sentyabrın 6-sında müşahidə olunacaq hava şəraiti açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında sabah havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Cənub-şərq küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 17-20, gündüz 25-28, Bakıda gecə 18-20, gündüz 26-28 dərəcə isti təşkil edəcək. Atmosfer təzyiqi norma daxilində 761 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 50-55% olacaq. Abşeron çimərliyində cənub-şərq küləyi əsəcək. Dəniz suyunun temperaturu şimal çimərliklərində 23-24, cənub çimərliklərində 24-25 dərəcə isti təşkil edəcək. Azərbaycanın rayonlarında sentyabrın 6-sında bəzi yerlərdə şimşək çaxacağı, arabir yağış yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağışın leysan xarakterli olacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 15-20, gündüz 25-30, dağlarda gecə 7-12, gündüz 13-18 dərəcə isti təşkil edəcək.
Tibbi meteoroloji proqnoza gəlincə, sentyabrın 6-sında Abşeron yarımadasında iqlim normasına yaxın temperatur rejimi gözlənilir. Bu da meteo həssas insanlar üçün əlverişlidir. Belə dəyərli yeni kanal izləyiciləri, bugünə olan maraqlı və aktual xəbərlər bu qədər. Siz də gələn videolardan xəbərdar olmaq üçün kanalımıza abunə olmağı, bildirişləri açıq saxlamağı və aşağıda şərh bölməsində öz fikirlərinizi yazmağı unutmayasınız. Sağ olun, hələlik.